Çünki Ramiz Mehdiyev imperiyası çöksə, Azərbaycanda nəhəng bir şəbəkə ifşa olunacaqdır. Təkcə hakimiyyətin daxilində deyil, o şəbəkənin müxalifətin daxilində də qolu var, mediada da qolu var, biznesdə də qolu var, hər yerdə var, hər yerdə. Ölkənin daxilində Rusiyaya daha çox bağlı olan komanda ilə konflikt onu göstərir ki, Rusiya ilə kifayət qədər problemlər var. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərəslun Orucla deyib. Ekspert hazırda da hakimiyyətin böyük bir hissəsinə həmin komandanın nəzarət etdiyini bildirib. Bugün biz böhran içindəyik. Bu sistem böhranıdır. Bu vəziyyətdən çıxmaq çox çətindir və bunun üçün siyasi iradə, qətiyyət lazım olacaq deyə Ərəstun Orucluğu əlavə edib. Rusiyanın bu, Rusiya imkan verəcək ki, o başqa coğrafiyalarda aktivləşsin. O cümlədən artıq aktiv olduğu Mərkəzi Asiyada və çox güman ki, yüksək ehtimalla, daha doğrusu ondan da yüksək ehtimalla Cənubi Qafqazda və bu mənada biz hədəfdəyik. Son dövrlər həmin o sülh məramlı adlandırılan işğalçıların davranışı, onların ermənilərlə açıq şəkildə əməkdaşlığı, hansıları ki, onlar tərk silah eləyib çıxarmalı idilər əslində, o açıq görünür ki, Rusiya birbaşa bizim üzərimizə gəlir və ölkənin daxilində baş verən həmin o Rusiya daha çox bağlı, hamısı bağlıdır, amma daha çox bağlı olan qanadla konflikt, yəni mən Ramiz Mehdiyevi və onun komandasını nəzərdə tuturam. Bu da göstərir ki, problemlər var, bəli, Rusiya üzərimizə gəlir. Bununla belədir, revanş cavabıdır. Aydın məsələdə orada daxili, deyək ki, o mövqe döyüşləri də var, maraqların toxuşması da var, daxili qrupların. Ramiz Mehdiyev hakimiyyətin daxilində nəhəng bir şəbəkənin rəhbəri olaraq qalmaqdadır. Mən bunu həmişə demişəm, o heç vaxt getməyibdir o roldan, o funksiyadan və de facto hakimiyyətin böyük qərarlarının böyük bir hissəsinə həmin o şəbəkə nəzarət eləyir, təsir eləyir. Onlardan zaman-zaman xilas olmağa çalışıblar, hər dəfə də uğursuz. Bugünkü kampaniyanı da mən onunla əlaqələndirirəm. Alınacaq mı bilmirəm, məncə yox. Çünki Ramiz Mehdiyev imperiyası çöksə, Azərbaycanda nəhəng bir şəbəkə ifşa olunacaqdır. Təkcə hakimiyyətin daxilində deyil, o şəbəkənin müxalifətin daxilində də qolu var, mediada da qolu var, biznesdə də qolu var, hər yerdə var, hər yerdə. Çətin ildi, çox çətin ildi, bütün problemlər üst-üstə yığılıb, istər daxili problemlər, istər xarici, istər geosiyasi. Bax, bütün bu problemlərin içindən, bütün bu böhranın, bu böhran əslində, bir sistem böhranında mövcuddur, idarə etmədə artıq səmərəsizdir, rasional deyil. Çökmək üzrədir, daxili həmin o çəkişmələr də onu bir qədər də laxladır, mövqe döyüşləri, nə bilim, nələr, nələr, bla, hamısını üst-üstə gələndə və təbii ki, ilk növbədə də sosial-iqtisadi vəziyyət ən başlıcası. Azərbaycan artıq böyük bir böhran, dərin bir böhran mərhələsinə qədəm qoyur, yəni böhran onsuz da var, bu sistem böhranı deyək də buna, yəni hər tərəfli böhran. Bundan çıxmaq çox çətin olacaqdır. Bundan çıxmaq böyük siyasi iradə, çox ciddi qətiyyət, cəsarət tələb edir. O var mı? Bilmirəm. Mən görmürəm onu. Hələlik görmürəm. Yəni, əgər hər şey, bax, bu səviyyədə, nə bilim, 5 nəfər durdu Ramiz Mehdiyev ittiham elədi, 3 nəfər durdu bunu elədi, 2 nəfər onu elədi. Bax, belə səviyyədə davam eləyəcəksə, görünən də budur bugün. Mən düşünmürəm ki, hansısa işlər baş verəcəkdir. Qətiyyətli addımlar atılmalıdır. Bax, bütün burada müzakirə elədiyimiz o sahələrə dair o addımların atılacağı üçün də mən zəmin görmürəm açıqı, resurs görmürəm, iradə görmürəm.